Dünəndən etibarən mülki vətəndaşlar və ehtiyatda olan hərbiçilər hərbi təlimlərə cəlb olunduğu kimi, deyəsən, avtomobillər də bu təlimlərə cəlb olunur. Belə ki, Azərbaycanın bəzi bölgələrində pikap modelli avtomobillər yığılır. Polis sentyabrın 21-də bu cür avtomobil sahiblərini saxlayaraq eyni model avtomobillə qəza törədildiyindən cərimə meydançasına gedərək aydınlaşdırma aparmağın lazım olduğunu deyib. Vətəndaşlar bildirirlər ki, cərimə meydançasına gedəndə onlara deyilib ki, avtomobilləri hərbidə lazım ola bilər. Ona görə siyahiyə alınır. Kəmra Mahmudov adlı vətəndaşın sözlərinə görəsi qax yolunda hərəkət edərkən onun Toyota markalı avtomobili yol polisi tərəfindən səfərbərlik adı ilə əlindən alınıb. Bəs vətəndaşların şəxsi əmlakı sayılan avtomobilləri bu cür əllərindən alına bilərmi? Müharibə dövründə təkcə döyüşə bilən hərbi vəzifəli vətəndaşlar deyil, həm də nəqliyyat vasitələrinin səfərbər edilməsi qanunvericilikdə nəzərdə tutulur. Bu, dünyanın bütün ölkələrində, hətta nəhəng hərbi büdcəyə malik olan ölkələrdə də belədir. Ölkəmizdə bu məsələni dəqiq tənzimləyən qanunvericilik mövcuddur. 17 may 2005-ci il 916 nömrəli qanunla təsdiq edilmiş hərbi nəqliyyat vəzifəsi haqda əsasnamədə və bəzi digər qanunvericilik aktlarında detallar əksini tapıb. Nazirlər Kabinetinin 2006-cı il 16 fevral tarixli 51 nömrəli qərarı ilə vətəndaşlarda müxtəlif dövlət və özəl təşkilatlarda olan zərurət yarandıqda silahlı qüvvələrin ehtiyacları üçün səfərbər edilə bilən nəqliyyat vasitələrinin siyahısı təsdiq edilib. Siyahıda yüksək keçidli minik avtomobilləri, xüsusi yük avtomobilləri, ümumi qoşun təyinatlı xüsusi avtomobillər, sanitar avtomobilləri, sərnişin avtobusları, evakuatorlar, müxtəlif traktorlar və s. var. Adətən, xüsusi ehtiyac olan istismarı rahat və asan olan, həm də dözümlü nəqliyyat vasitələri səfərbər olunur. Məsələn, UAZ, Niva, müxtəlif pikablar, Ural, Zil 131 və s. Baha, incə davranış tələb edən ciplər bu işdə heç nəyə yaramır. Lakin, vətəndaşlar bundan heç də narahat olmamalıdır, çünki qanunvericiliyə görə təşkilatların və vətəndaşların mülkiyyətində olan nəqliyyat vasitələrinin səfərbər edilməsi ilə əlaqədar vurulmuş zərərin əvəzinin dövlət tərəfindən ödənilməsi nəzərdə tutulur. Yəni, səfərbərlik üçün cəlb edilən nəqliyyat vasitəsi sıradan çıxarsa, yararsız hala düşərsə, vətəndaşın pulu tam ödənilir. Ancaq polislərin vətəndaşlardan avtomobillərini müxtəlif absurd bəhanələrlə əllərindən almaqdansa, mövcud vəziyyəti izah edib vətəndaşın könüllü sürətdə avtomobilini təslim etməsi daha doğru olardı. Vətən üçün canını verməyə hazır olan vətəndaşlarımız avtomobilini mi verməyəcək?